Şəkidə baş tutan Qafqazın ilk moto festivalı başa çatdı. Festival başlayandan sonra da ki onu izləmiş Aysel Zahid qızı da Bakıya az əvvəl qayıdıb, amma Aysel'in təəssüratları bitib tükənmir. Buyurun, öz dilindən eşidək. Festivala bir neçə gün qalmış, artıq Şəkinin demək olar ki, hər yerində. Burada festivalın keçiriləcəyini, harada baş tutacağını, məkana necə getmək lazım olduğunu bilmək mümkün idi. Plakatlar, istiqamət verici işarələr Şəkiyə gələn bikerləri bir istiqamətə yönləndirirdi. Aşağı Kervansaraya. Festivalın ilk günündə səhər saat 10-dan itibarən bikerlər öz motosikletlərində gəlməyə başladılar. Qeydiyyatdan keçdikdən sonra onlar ayrılmış xüsusi yerlərdə dayandılar. Burada toplaşan riderlər öz motosikletlərinin necə mükəmməl olduğunu göstərmək üçün sanki bəhsə-bəhsə girmişdi. Hər kəs öz baykına qaz verərək onun səsini hamıya nümayiş etdirirdi. Festivala gələn bikerlərin və xarici qonaqların rahatlığını təmin etmək üçün hər bir şey əvvəlcədən planlaşdırılmışdı. Aşağı Kervansarayda xüsusi quraşdırılmış bankomatlarda qonaqlar heç bir çətinlik çəkmədən istifadə edə bilirdilər. Və bu gün festivalın rəsmi açılışına start verildi. Festival milli qəhrəman Çingiz Mustafayevin doğum gününə təsadüf etdiyindən bikerlər bir dəqiqəlik sükutla yox, öz baklarının bir dəqiqəlik uğursu ilə onu yad etdilər. Daha sonra səhnəyə çıxan Natiq Ritim qrupu həm xarici, həm də yerli bikerləri və turistləri öz möhtəşəm ifalarla coşdurdular. Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Elxan Usubov konserti izləyənlər sırasında idi və bu sayda bikeri bir arada görə biləcəyinə inanmadığını dedi. Mən hesab edirəm ki, belə bir festivalı burada keçirilməsi bizim gənc nəsil üçün də çox vacibdir. Çünki biz vətənpərvərlikdən danışanda doğrudan da bütün bikerlər, mən dediyim kimi bayaq, doğrudan da cəsur insanlardır, igid adamlardır və vətənpərvərlikdən danışanda biz bugün bunun artırılması ilə bağlı, yəni vətənpərvərliyi ilə bağlı xeyli iş görürük və bu festival bir nümunədir. Səhnədə növbəti çıxış tanınmış rock qrupu olan Rolling Stones-a məxsus idi. Bikerlərin ən çox sevdiyi rock mahnılarının ifadəsi olan Rolling Stones çılğın ifaları ilə iştirakçıların tam ürəyinə vurdu. Bizi də yəni çox təşəkkür edirik ki, belə bir şey təşkil edib, insanlar da baxırlar, bilirlər ki, bikerlərə nə deməkdir, nə var. Bikerlər isə belə festivalların onları bir araya gətirdiyini və moto hərəkatının inkişafına müsbət təkan olduğunu dedilər. Bizi burada hamımızı birləşdirən bikelər çox qəşəng keçdi, çox qəşəng keçəcək gələcəkdə inşallah. Çox gözəl, birinci dəfə mən Azərbaycanda belə təqdirdim. Çox gözəl. İndiyə qədər mən belə şey görməmişəm, eşitməmişəm. Festivalın ikinci günü bikerlərin test raydı ilə start verdi. İştirakçılar hər kəsi motosikletdə oturmağa və onun sürətindən həzz almağa imkan yaratdılar. Nəhayət festivalın ən möhtəşəm hissəsi baş tutdu. Bu bikerlərin Şəkidə əvvəlcədən təyin olunmuş marşrut üzrə kolonla motoparadı idi. Şəki cəmatı motoparadı maraqla qarşılayaraq alqışlarla müşahidə etdilər. Axşam baş tutan bağlanış konsertində səhnəyə çıxan festivalın təşkilat komitəsinin rəhbəri Vahid Mustafayev və Şəki Şəhər İcra Hakimiyyətinin icra başçısı Elxan Usubov festivala gələn bikerlərə öz təşəkkürünü bildirdilər. Daha sonra festivalın ən yaxşıları mükafatlandırıldı. Konsert tanınmış rock qrupu olan ACDC qrupunun konserti ilə davam etdi. Qrup üzvləri yenə də Şəki gələcəklərdən söz verdilər. Qafqazın ilk moto festivalı möhtəşəm çıxışlara gecə saatlarına kimi davam etdi. Çingiz Mustafayev fondu və Şəki Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə Şəkinin aşağı Kervansaray ərazisində baş tutan moto festival hələ bundan sonra da bikerləri bir araya toplayaraq belə möhtəşəm festivallara ev sahibliyi edəcək.